May ayının 12-si saat 11:30-da Ermənistan silahlı qüvvələrinin Basarkeçər rayonunun Zod istiqamətindəki bölmələri Azərbaycan ordusunun üzbəüz yerləşən mövqeləri istiqamətində zərbə pualarını tətbiq edib. Ermənistan tərəfi növbəti dəfə təxribat törədərək vəziyyəti yenidən gərginləşdirir. Ordumuzda şəxsi heyət və texnika sarıdan itki yoxdur deyə Azərbaycanın Müdafiə Nazirliyinin yaydığı məlumatda qeyd olunur. Bu arada qeyd eləyək ki, Ermənistanın sərhədin Zod istiqamətində törətdiyi təxribatdan sonra başlanan toqquşma səngisə də tam başa çatmayıb, yeni təxribatların olacağı gözləntisi böyükdür. Xüsusilə İravanın bu hücumda nail olmaq istədiyi hərbi və siyasi hədəflər fonunda da ehtimallar daha da artır.